İyunun 24-də baş verən silahlı isyan zamanı Vaqner muzdullarının rəhbəri Yevgeni Priqojen, Rusiyanın müdafiə naziri Sergey Şoyqu və baş qərargah rəisi Valeri Kerasimovo ələ keçirmək niyyətində olub. Bu barədə Wall Street Journal qəzeti Qərb kəşfiyyatına istinad edə məlumat yayıb. Nəşriyatda qeyd edilir ki, Priqojen əvvəlcə Rostov-da Nu da hər iki hərbi lideri tutmaq planlaşdırılırdı. Lakin qiyamı 2 gün qalmış Federal təhlükəsizlik xidməti planın xəbər tutub. Mənbələr deyir ki, Pirojinin planı olduqca mümkün idi, ancaq plan haqqında məlumat sızdıqdan sonra uğursuz olub. Bu da Vaqnerin rəhbərini sürətli hərəkət etməyə məcbur edir. Kəşfiyyat rəsimlərinin fikrincə, Vaqner qüvvələrinin Rostov na Donu asanlıqla ələ keçirməsi onu göstərir ki, Nizami Rusiya qoşunlarının ayrı-ayrı komandirləri suiqəstə iştirak etmiş ola bilər.